üçüncü dəfədir, bax bu baş prokurorluğa gəldiyim. Xahiş edirəm cənab prokurordan, baş prokurorumuzdan, Kamran müəllimdən. Bizim şikayətə baxılsın. Cənab prezidentdən kömək istəyirik. 3 dənə şəhid qardaşıyam. 2-ci qrup Qarabağ qazisiyam. Cənab prezidentdən xahişim odur ki, bizim şikayətə Ağdam prokurorluğu baxmır. Ağdam rayonunun İmamqulubəli qəsəbəsində yaşayan Süleyman Hüseynov övladının üçünün şəhid, birinin isə qazi olduğunu deyir. Şikayətçi iddia edir ki, məktəbdə dərs zamanı nəvəsinin gözünü sinif yoldaşı qələmlə vuraraq çıxarıb. Vətəndaş həmin uşağın psixoloji problemləri olduğunu və başqa şagirdlərə qarşı da kobud rəftar etdiyini qeyd edir. O, bununla bağlı şikayət etsə də Ağdamın Quzanlı kəndində onun şikayətinə prokurorun baxmadığını bildirir. Hüseynov deyir ki, 10 aydır müraciət etmədiyi qurum qalmayıb, lakin heç bir nəticəsi yoxdur. Şikayətçi prezidentə müraciət edərək onun məhkəmə işinin Ağdamın Quzanlı kəndindən Bərdə rayon məhkəməsinə verilməsini tələb edir. Söyücü Süleyman Səlimov. Bax, üzr istəyirəm, mənim nəvəmdir. Oraya çəkib, polis gözündən tökdülər. Kim tökdü? Nə bilim. Adın deyə nə gözündən tökdü? Mənim tökdü, uşaq tökdü, tələbə tökdü, bilmirəm. Olmayıca baxmırlar. Kərim evi, Eşət. Olmayıca, bilirsən. Mən xahiş edirəm, sana prezidentdən, bizim şikayətimizə baxsın. Bizi qəbul eləsin, şikayətimizə baxsın, olmayıca baxmırlar, vallahi. 3 tane şehit atasın. 3 tane şehit atasıyam. 2. grup bazı atasıyam. Nezer buna bakmırlar. Şikayete bakmırlar. Ağdam benim şikayetimi karşı yerden. Şikayeti gizledi. Ağzama yok. Geyir rayona dedim. Geyir rayona. Berdiye. Ve berde baktım. 10 aydır. Selam oldu için baba bakmış. Sabahın eskileri vur gözler küler. Talebiniz nedir? Selam oldu için şikayete bakmırlar. Harada bakmırlar? Ağdam. Ağdamı qucağısında. Prokuror baxmır, polis heç baxmır. Səlam olsun ki, onlara cinayət açılsın. Valla 10 aydır baxmır Ağdam, yalan yox. Mənim xalq deyil, qoy bərdə baxsın, nə yox. Bəs canım. Danış, sən danış, bala. Hüseynov Süleyman Cəmaləddin oğlu. Sənin gözün yedən olub. Müəllim mən löfiyə çıxartmışdı. Həmən o uşağı da, Kərimov Elşad Mahir oğlum da löfiyə çıxartmışdı. Mən dərsi hazırlayıb söndüyüm sönən kimi qələmi cibinlə çıxartıb bassız gözümə. Sənin o uşaqla nəsə bir əvvəl mübahisən? Yox, uşağın psixoloji problemləri var. 6 ay məktəbə gəlmirdi o. Mən elə olanda müəllimlər, Röyşən müəllim gəldi, dedi ki, bəs gözünü gizlə, denən ki, sabınla yumuşam, da keçib gedəcək, bekara şeydir. Sonra gözümün, 2 gündən sonra gözümün ağrısı mənim möhkəm ağrıdırdı. Atam açdı, baxdı ki, gözümün içi təmiz qıpqırmızıdır. Mənə apardılar Quzanlı qəsəbəsində Sevinç həkimin yanına. Sevinç həkim dedilər ki, Sevinç həkim dedi ki, bu uşağın gözü tökülüb artıq. Bunu aparmaq təcili lazımdır. Napravenia yazdılar. Zərbə eləyə bax. Amma mənim uşağım faktı gözüm vurub tökülüb. Sinifdə dərs gedə-gedə. Bəli, dərs gedə-gedə. Yəni o uşaq sinifdə, məktəbdə başqa uşaqlara ziyan verir. Hə, onu birsilərlə də dalaşır. Elə mənlə heç dalaşmır. Deməli, mən axırda da gözümə qələm sancdı. Bəlkə səndən nəsə istəyib, dərsi. Yox, heç zat istəməyib. Elə çönən kimi qələm sancdı gözümə. Dərsi yazıb qutaran kimi. Löfiyə çıxmışdım, dərsi yazırdım. Belə çönən kimi qəflətən cibindən qələmi çıxartdı, bastı gözümə. Yox, yox, müəllim yaxşı müəllimdir. Müəllim yaxşı müəllimdir, uşaq problemli uşaqdır. 6 ay demirəm, o heç məktəbə gəlmirdi, evdə dərs keçirirdi ona. Məktəbədə müraciət eləmişəm, dəfələrlə gedib. Məktəbdə deyir ki, uşağın valideyni sizin xərcinizi, borcunuzu ödəməlidir. Məktəblik burada bir şey yoxdur. Nə direktorluq, nə zavuşluq. Bəs valideyn indiyə kimi hər hansı bir tibbi müayinə üçün bir xərci olur? Heç bir 10 qəpikdə, heç gəlməyib də yanına. Adicə bir dəfə gəlib demib ki, görüm o uşaq nətər oldu. Bu 9-cu aya keçib. 9-cu aya, 10-cu aya. 2 dəfə, bax, bundan 3-cü dəfədir, bax, bu baş prokurorluğa gəldiyim. Xahiş edirəm cənab prokurordan, baş prokurorumuzdan. Kamran müəllimdən. Bizim şikayətə baxılsın. Cənab prezidentdən kömək istəyirik. 3 dənə şəhid qardaşıyam. 2-ci qrup Qarabağ qazisiyam. Cənab prezidentdən xahişim odur ki, bizim şikayətə Ağdam prokurorluğu baxmır. Nəyə görə baxmır bilinmir. Bizim şikayətimiz başqa rayona verilsin. Ya bu şəhərə verilsin, burada baxılsın. Artıq dərəcədə cənab prezidentimizdən xahiş edirəm. Cənab prezidentimiz həmişə deyir ki, biz hər bir vətəndaşın prezidentiyik.
Gəlmisiniz? Gələcəyin əsgəridir. Sabahın 3 ildən sonra əsgərə gedir. Gözüm vurub tökürlər. Mən istəyirdim oğlumu oxudan, polisə qoyam. Damının harası, nə qoyacam, nətər oxudacam bunu. Mən bunu polisə nətər qoyacam. Baş prokurorla müraciət eləmişsiniz. Bura gəlmişəm, deyə bəyəxşi oğlan var, deyə prokuror buradakı. 2 dəfə onun qəbulunda olmuşam. Bir dəfə də bir İlqar müəllim adında bir prokurorla olub. Onun qəbulunda olmuşam. Sonda onda qeyd edək ki, kanal oyunçu olaraq səsləndirilən fikirlərə görə məsuliyyət daşımırıq və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.